Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 20:00. Azərbaycan televiziyasının efirində Astıvı xəbər izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Samirə Mustafayeva təqdim edir. Axşamınız xeyir olsun. Xəbərin etibarlı ünvanındasınız. Bugün olan ən son xəbərlərin qısa xülasəsini izləyək. Anonslar. Prezident İlham Əliyev Böyük Britaniya Başnazirinin Azərbaycan üzrə ticarət elçisi xanım Baronessa Emma Nicholson'ı qəbul etdi. Ermənilər sabitliyi bu dəfə Xocalı və Göranboy istiqamətindən pozdu. Bölmələrimiz dəqiq atəşlə qarşı tərəfə cavab verdi. Himayədarlarından əli üzülən Ermənistanın başnaziri Nikol Paşinyan yenidən Fransaya üz tutdu. İkili oyunlar necə nəticələnə bilər? Ermənistan dövləti və cəmiyyəti üçün olduqca təhlükəlidir. Rusiya hərbiçiləri Mariupoldə uşaq reabilitasiya və sağlamlıq mərkəzini raket hücumları ilə darmadağın etdi. Dünyanın qlobal problemləri sabah Türkiyədə müzakirə olunacaq. Azərbaycanın da qatıldığı Antalya Diplomatiya Forumunda 10 min nümayəndənin iştirakı gözlənilir. İsrail dövlətinin prezidentinin uzun fasilədən sonra Türkiyəyə tarixi səfəri reallaşdı. Bu səfər iki ölkə arasındakı münasibətlərə necə təsir edəcək? Turkovac vaksininin 3-cü faza kliniki sınaqlarına başlanıldı. İlk olaraq 1200 doza vaksin ölkəmizə gətirilib. Booster dozanın tətbiqinin yan təsirləri varmı? Hər hansı bir yan etki olmadığını, Turkovac aşısının güvənli olduğunu bir kəz daha söyləmək istəyirəm. Bu yolun palçığını yayda günəş qurudu. Konkret desək, yayda tozdan, qışda isə palçıqdan yerimək mümkünsüzdür. Novxanı bələdiyyəsi isə yolun bərpasının sakinlərdən asılı olduğunu deyir. Vergi yığımından asılı olaraq söz gedən məhlənin asfaltlaşdırılmasına başlayacaq. Yaz gəlir, tələbat artır. Asanlıqla əldə edilə bilən vitaminin keyfiyyəti necədir? Və sosial şəbəkələrdə təriflənən vitaminlər özünü doğruldurmu? Alarkən və qəbul deyəsən onların qutularının tamlığını yoxlamalısınız. İndi isə bu və digər xəbərlər barədə təfərrüatı ilə. Prezident İlham Əliyev bugün Böyük Britaniya Başnazirinin Azərbaycan üzrə ticarət elçisi xanım Baronessa Emma Nicholson'ı qəbul edib. Prezident İlham Əliyev bu il Azərbaycanla Böyük Britaniya arasında diplomatik əlaqələrin qurulmasının 30 illiyinin qeyd edildiyini məmnunluqla xatırladı. Bu münasibətlə Böyük Britaniyanın başnaziri Boris Johnson tərəfindən ona ünvanlanmış səmimi məktubu xüsusilə qeyd etdi və özünün də Böyük Britaniyanın başnazirinə diplomatik münasibətlərimizin 30 illiyi münasibəti ilə səmimi məktub göndərdiyini dedi. Dövlətimizin başçısı Azərbaycan və Böyük Britaniya əlaqələrinin yüksək səviyyədə olduğunu və strateji tərəfdaşlıq zəminində inkişaf etdiyini vurğulayaraq, ölkələrimiz arasında qarşılıqlı inam və etimadın olduğunu qeyd etdi. Prezident İlham Əliyev Böyük Britaniyanın Azərbaycanın əsas ticarət tərəfdaşı və iqtisadiyyatımıza ən böyük sərmayə qoyan ölkə olduğunu bildirdi. İqtisadi, ticarət əlaqələrinin genişlənməsini, enerji sahəsində əməkdaşlıq və bu sahədə BP-nin ölkəmizdə uğurlu fəaliyyətini xüsusilə vurğuladı. Prezident İlham Əliyev Böyük Britaniya şirkətlərinin işğaldan azad edilmiş ərazilərimizdə fəaliyyət göstərməsini, xüsusilə şəhərlərin planlaşdırılması, minalardan təmizlənmə və digər sahələrdə uğurlu fəaliyyətini qeyd etdi. Böyük Britaniya Başnazirinin Azərbaycan üzrə xüsusi elçisi Baronessa Emma Nicholson diplomatik münasibətlərimizin qurulmasının bu il 30 illiyinin qeyd edildiyini məmnunluqla vurğuladı və bu münasibətlə Böyük Britaniya Başnazirinin dövlətimizin başçısına ünvanladığı məktuba diqqət çəkdi. Baronessa Emma Nicholson iqtisadi, ticarət, enerji sahələrində ölkələrimiz arasında əməkdaşlıq və bu xüsusda BP-nin Azərbaycandakı fəaliyyəti və onun genişləndirilməsi, BP ilə ölkəmizin bərpa olunan enerji sahəsində əməkdaşlığının inkişaf etdirilməsi məsələlərinə toxundu.
İşğal dövründə ermənilərin şəhər və kəndlərimizdəki tarixi, mədəni, dini abidələri və tikililəri vəhşicəsinə dağıtdıqlarını, torpaqlarımızda vandallıq əməlləri törətdiklərini deyən Prezident İlham Əliyev, Azərbaycanın işğaldan azad edilmiş ərazilərində daxili imkanlar hesabına həyata keçirdiyi geniş miqyaslı quruculuq prosesi barədə məlumat verdi. Həmin ərazilərdə ilk növbədə infrastrukturun yaradılması, yollar, elektrik enerjisi, minalardan təmizləmə istiqamətində intensiv fəaliyyətin aparıldığını bildirdi. Prezident İlham Əliyev ölkəmizin enerji siyasətində bərpa olunan enerjiyə xüsusi əhəmiyyət verildiyini, artıq bir çox xarici şirkətlərlə bu sahədə əməkdaşlığın qurulduğunu deyərək, BP ilə də enerji sahəsindəki ənənəvi əməkdaşlığa əsaslanaraq bərpa olunan enerji sahəsində əməkdaşlığın inkişaf etdirilməsinin vacibliyini qeyd etdi. Söhbət zamanı ölkələrimiz arasında iqtisadi, ticarət əlaqələrinin genişləndirilməsi, təhsil, mədəniyyət və digər sahələrdə əməkdaşlıq məsələlərinə dair fikir mübadiləsi aparıldı. Görüşdə regional məsələlər və Ukrayna ətrafında cərəyan edən hadisələr müzakirə olundu. Martın 8-i günorta saatlarından başlayaraq, martın 9-u səhər saatlarına dək Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin üzvləri ordumuzun Xocalı və Göranboy rayonlarında yerləşən mövqələrini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Təxribatların qarşısını almaq məqsədi ilə bu istiqamətlərdə yerləşən bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb. Hazırda qeyd olunan istiqamətlərdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır. Müdafiə Nazirliyi bildirib ki, Azərbaycan ordusu heç bir halda mülki infrastrukturu hədəfə almır, yalnız qanunsuz erməni silahlı dəstələrinin mövqələrinə dəqiq atəş açıb. Azərbaycanın hərbi büdcəsi, xüsusilə son 2-10 illikdə Ermənistanın dövlət büdcəsini dəfələrlə üstəli və bəzi illərdə isə bu büdcə işğalçının hətta dövlət büdcəsinə bərabər olub. Bu illərdə Azərbaycan hərbi qüdrətini yalnız çoxlu silah almaqla yox, keyfiyyətli, müasir, döyüşün aparılacağı relyefə, coğrafiyaya uyğun texnikalarla artırıb. Nazirlər Kabinetinin 2021-ci il üçün hesabatında qeyd olunub ki, ötən il müdafiə və milli təhlükəsizlik xərcləri üçün proqnozlaşdırılan 4 milyard 579 milyon manatdan 4 milyard 541,6 milyon manatı icra olunub. Azərbaycan ordusu vətən müharibəsində elə parlaq qələbə qazandı ki, biz bu uğurla uzun illər ordumuzun gücləndirilməsi istiqamətində həyata keçirilən tədbirlərin hədər getmədiyini gördük. Güclü ordu bizi əsas hədəfə qovuşdurdu, təbii ki. Amma bu gücün, bu iradənin kökündə Prezident Ali Başkomandan İlham Əliyevin dəmir iradəsi dayanırdı. 30 il ərzində düşmən azad edilmiş torpaqlarda möhkəmlənirdi, istehkamlar qururdu, səngərlər qazırdı, sığınacaqlar qazırdı. Bütün bunlara baxmayaraq, qəhrəmanlıq, peşəkarlıq, vətən sevgisi göstərərək Azərbaycan hərbçiləri bütün bu maneələri dəf edərək düşməni məğlub etdi. Son illərdə Azərbaycanda əsas büdcə xərclərində hərbi xərclərin üstünlük təşkil etməsi qələbənin əldə edilməsində də həll edici oldu. Çünki ona qədər ordunun döyüş qabiliyyəti yüksəldi. Ordumuz müasir silah, sursat texnika ilə təchiz edildi. Azərbaycan ordusu davamlı olaraq ən müasir tələblərə cavab verəcək səviyyəyə çatdırılmaqdadır. Təbii ki, ordunun həm döyüş qabiliyyətinin yüksəldilməsi, həm müdafiə sisteminin daha çevik olması ayrılan vəsaitdən birbaşa asılıdır. Dövlət bu istiqamətdə davamlı olaraq kifayət qədər böyük həcmdə vəsaitlər ayırmışdır. İcra olunan 4 milyard 541,6 milyon manat, yəni 99,2% müvafiq istiqamətdə xərclənib. Bu 2020-ci illə müqayisədə 786,5 milyon manat, yaxud 20,9% çoxdur. Xərclər ordunun maddi texniki təchizatı, döyüş qabiliyyəti, peşəkarlığı, xidmət şəraiti, hərbçilərin məişət şəraitinin yaxşılaşdırılmasına yönəldilib. Bu isə bir daha sübut edir ki, ordu quruculuğu hər zaman diqqət mərkəzindədir. Gələcək ordunun formalaşması üçün burada həm
silahların alınmasıdır, eyni zamanda yeni texnikanın elde edilmesidir, sənaye kompleksi, hərbi sənaye kompleksine yönelen meselelerdir. Bu problemlerin həlli bir daha Azərbaycanın milli təhlükəsizliyi üçün labüt olan, mütləq olan meselelerdir. Ölkəmizin müdafiəsinin, milli təhlükəsizliyinin diqqət mərkəzində saxlanılması bu sahəyə ayrılan xərclər imkan verdi ki, ordumuz düşmənə diz çöktürsün. Biz güclü müdafiə və güclü təhlükəsizlik sayəsində bugün Hərbi Qənimətlər Parkında nümayiş olunan düşmən tərəfinin hərbi texnikasının acı aqibətini izləyirik. Vəfa Ağabalayeva, Elçin Tağıyev, AzTV Xəbər. Dünya ölkələri Azərbaycanla əməkdaşlığa strateji məsələ kimi baxır. Ölkəmizi mühüm enerji və tranzit ölkəsi, etibarlı tərəfdaş və regionun lokomotivi hesab edirlər. Bunu bir sıra dövlət və hökumət başçılarının ölkəmizlə diplomatik münasibətlərinin qurulmasının 30 illiyi ilə əlaqədar Prezident İlham Əliyevə ünvanladığı təbrik məktubları, eyni zamanda dövlətimizin başçısının Böyük Britaniya baş nazirinin Azərbaycan üzrə ticarət elçisi Baroness Emma Nicholson'ı qəbul edərkən aparılan müzakirələr də təsdiqləyir. İndi mövzunu əməkdaşımız Vüsal Mətləb şərh eləyir. Bu günlərdə Azərbaycanla diplomatik əlaqələrin qurulmasının 30-cu il dönümü münasibəti ilə bir sıra dövlət və hökumət başçılarının Azərbaycan Prezidenti İlham Əliyevə ünvanladığı təbrik məktubları ölkəmizin beynəlxalq münasibətlər sistemindəki nüfuzunun, artan funksionallığının və çəkisinin göstəricisi kimi diqqət çəkir. Məsələn, Britaniyanın baş naziri Boris Johnsonun məktubunda ölkəsi üçün Azərbaycanla əlaqələrin xüsusi önəmi vurğulanaraq deyilir. Stat. Mən çox şadam ki, Böyük Britaniya sərmayələrinin Azərbaycanın enerji sektoruna yatırıldığı ilk vaxtlardan etibarən bu əlaqələr genişlənib və çiçəklənib. Böyük Britaniya Azərbaycan Respublikasının sarsılmaz və dəstək verən tərəfdaşıdır və bundan sonra da olacaq. Statın sonu. Göndərilən təbrik məktublarında əməkdaşlığa dair verilən mesajlar həm də Azərbaycanın regionda yaratdığı yeni reallıqların beynəlxalq səviyyədə qəbul edildiyinin təzahürü kimi görünür. Fransa Prezidenti Emmanuel Macronun təbrik məktubunda deyilir. Stat. Mən qorunmalı olan irs məsələsi və UNESCO-nun missiyası barədə toxunduğumuz mövzu haqqında da xüsusilə düşünürəm. Fransa həmçinin Azərbaycanla Avropa İttifaqı arasında şərq tərəfdaşlığı və iştirak etdiyimiz 15 dekabr zirvə görüşündə müəyyən edilmiş prioritetlər çərçivəsində əlaqələri gücləndirmək arzusundadır. Fransa prezidentinə cavab məktubunda da Azərbaycan lideri bir daha ölkəmizin regionun gələcəyinə baxışını diqqətə çatdırır. Regionda etimadın gücləndirilməsi, davamlı sülh və sabitliyin təmin olunması üçün əlverişli imkanın yarandığını vurğulayır. Stat. Azərbaycan sülhün tərəfdarıdır. Biz ərazi bütövlüyü, suverenlik və beynəlxalq səviyyədə tanınmış sərhədlərin toxunulmazlığı kimi beynəlxalq hüququn fundamental baza prinsipləri əsasında Ermənistanla sülh sazişi üzrə danışıqlara başlamağa hazırıq, deyə məktubda qeyd edilir. Azərbaycan prezidentinə göndərilən məktublarda həm etiraflar var idi. Bəzi dövlətlər ki, uzun müddət Azərbaycana görə haqsız davranmışdı. Artıq etiraflarda bulundular. İkinci Azərbaycanın ciddi tərəfdaş olduğunu da bir daha dilə gətirdilər. Çünki Azərbaycanın önəmi bu çətin günlərdə daha çox ortaya çıxdı. Bəzən qlobal krizlərdə yeni fürsətlər yaranır. Azərbaycan üçün də yeni fürsətlər yaranıbdı ki, artıq ondan asılı olan dövlətlərlə münasibətlərdə müəyyən addımlar atsın və onlar da Azərbaycan önəmini hiss eləsin. Bugün heç kimə sir deyil ki, Avropada ciddi şəkildə enerji asılılığı vardı və sanksiyalardan sonra da təbii ki, Azərbaycanın münasibəti daha da dəyişməyə başladı. Avropanın ən böyük iqtisadiyyatına malik olan Avropa İttifaqının aparıcı ölkəsi Almaniya ilə əlaqələr də inkişaf fazasındadır. Azərbaycan Prezidentinin Almaniya Federativ Respublikasının prezidenti vəzifəsinə yenidən seçilməyi münasibəti ilə Frank-Walter Steinmeier-ə ünvanladığı təbrik məktubunda bu məzmunda deyilirdi. Bu dövr ərzində ikitərəfli səviyyədə nail olduğumuz siyasi dialoq, bir sıra sahələrdə formalaşmış qarşılıqlı faydalı əməkdaşlıq ölkələrimizin maraqlarına və xalqlarımızın mənafelərinə xidmət edir. İnanıram ki, dövlətlərarası münasibətlərimiz və səmərəli əməkdaşlığımız istər ikitərəfli qaydada, istərsə də Avropa İttifaqı çərçivəsində birgə səylərimizlə bundan sonra da inkişaf edəcək və genişlənəcəkdir. Azərbaycanın ən yaxın ticarət tərəfdaşlarından biri İtaliya ilə əlaqələr də müsbət məcrada inkişaf edir. İtaliya Respublikasının Nazirlər Şurasının sədri Mario Draghi'nin Azərbaycan Prezidenti İlham Əliyevə telefon zəngində iki ölkə arasında münasibətlərin strateji tərəfdaşlıq səviyyəsinə yüksəlməsindən məmnunluq ifadə olunub. Azərbaycan-Polşa əlaqələri də yeni mərhələdə inkişaf edir. Ancaq tərəflər əməkdaşlığın bundan sonra da dərinləşdirilməsində maraqlıdır. Azərbaycan Prezidenti İlham Əliyevin Polşa Prezidenti Andrzej Duda'ya təbrik məktubunda bu əksini tapır. Stat. Hesab edirəm ki, Azərbaycanla Polşa arasında qarşılıqlı faydalı əməkdaşlığın inkişaf etdirilməsi üçün yaxşı perspektivlər var.
iqtisadiyyat, nəqliyyat və digər sahələrdəki mövcud potensialdan tam şəkildə istifadə etməklə əməkdaşlığımızı daha da möhkəmləndirə və genişləndirə bilərik. Eyni fikirləri Avstriya ilə əlaqələr barəsində də demək olar. Avstriya ötən 30 il ərzində ölkələrimiz arasındakı münasibətlərin inkişafını çox qənaətbəxş hesab edir və bu əlaqələr qarşılıqlı hörmətə və əməkdaşlığa əsaslanır. Ümidvaram ki, biz birlikdə ölkələrimiz arasındakı dostluq əlaqələrini siyasi, iqtisadi və mədəni müstəvidə daha da dərinləşdirə və inkişaf etdirə biləcəyik. Bu fikirlər isə Avstriya prezidenti Alexander Van der Bellinin Azərbaycan prezidentinə ünvanladığı məktubdandır. Gücümüzlə haqqımızı birləşdirib öz ərazilərimizi işğaldan azad etdik. Nəhayət ki, uzun illər ərzində mövcud olan Cənubi Qafqazı belə deyim, ciddi şəkildə narahat edən keçmiş Qarabağ münaqişəsini tarixin arxivinə qovuşdurduq və bugün yeni reallıq ortaya qoyduq. Bu reallıqda bütün dünya dövlətləri tərəfindən, o cümlədən də bugün Azərbaycana 30 illik münasibətlərin qurulması ilə bağlı məktublar ünvanlayan həmin o dövlətlərin rəhbərləri tərəfindən də qəbul edilən bir reallıqdır ki, bu reallığın mərkəzində Zəngəzur dəhlizi kimi yeni iqtisadi və nəqliyyat kommunikasiyalarının durması da dünyanın diqqətindədir. Bugün dövlətimizin başçısının Böyük Britaniya Başnazirinin Azərbaycan üzrə ticarət elçisi Baronessa Emma Nicholsonu qəbul edərkən aparılan müzakirələr qonağın iqtisadi, ticarət, enerji sahələrində ölkələrimiz arasında əməkdaşlıq və bu xüsusda BP-nin Azərbaycandakı fəaliyyəti və onun genişləndirilməsi, şirkətlə ölkəmizin bərpa olunan enerji sahəsində əməkdaşlığın inkişaf etdirilməsi məsələlərinə xüsusi olaraq toxunması da Avropanın aparıcı ölkələrinin Azərbaycanla çox şaxəli əməkdaşlıqda maraqlı olduğunu təsdiq edir. Ümumiyyətlə, Avropa liderlərinin təbrik məktublarının mətni deməyə əsas verir ki, qoca qitə ölkələri Azərbaycanla əməkdaşlığa strateji məsələ kimi baxır. Ölkəmizi mühüm enerji və tranzit ölkəsi, etibarlı tərəfdaş və regionun lokomotivi kimi qəbul edirlər. Vüsal Mətləb, ASTV Xəbər. Ermənistan hakimiyyəti ölkəni siyasi, iqtisadi böhrandan çıxarmaq üçün Qərbdən imdad diləyir. Amma Başnazir Nikol Paşinyan yürütdüyü ikili siyasəti ilə Ermənistanı daha çətin duruma sürülüyür. Ermənistandakı siyasətçilər bu arada düşünürlər ki, Paşinyanın məhz bu anti-Rusiya kimi dəyərləndirilən addımı ölkənin ehtimadını tamamilə sarsıdır. Himayədarlarına əli üzlə və ölkəsində rahatlıq tapa bilməyən Ermənistanın baş naziri Nikol Paşinyan yenidən Fransaya üstü. Regionda cərəyan edən proseslər fonunda Paşinyanın belə bir addım atması ilk növbədə onun Rusiyaya xəyanəti kimi dəyərləndirilir. Hətta Ermənistan mediası Rusiyanın onun bu addımını bağışlamayacağını deyir. Məsələn, Qraparaq qəzeti yazır ki, Rusiya artıq Paşinyanı ikili oyunlarına dözməyə hazır deyil. Qonşu ölkə Ermənistanın anti-Rusiya davranışından narahatdır və hesab edir ki, hakimiyyət Avropa və Amerika Birləşmiş Ştatları ilə gizli şəkildə sövdələşmələrini davam etdirir. Ermənistan bir dövlət olaraq heç zaman nə indiki Paşinyan iqtidarında, nə əvvəlki iqtidarlar dövründə müstəqil xarici siyasət yürütməmişdir. Yəni, Ermənistan istənilən qərarların siyasi, iqtisadi, hətta kadr təyinatlarından bağlı qərarları verərkən mütləq 3 faktorla, erməni diasporası ilə, lobi təşkilatları ilə və xarici güclü regionda marağı olan dövlətlər tərəfindən bir məsləhətləşmələr aparılır. Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan isə Antalyada keçiriləcək diplomatik foruma qatılmağa hazırlaşır. Yəni, Qərbdə özünə sığınacaq axtaran Ermənistanın siyasi hakimiyyəti başa düşür ki, düşər olduğu böhrandan çıxmaq üçün regiondakı proseslərə qoşulmaq məcburiyyətindədir. Ermənistanın Türkiyə ilə yaxınlaşması ilk öncə Ermənistan cəmiyyətinə və Ermənistan dövlətinə lazımdır daha çox. Çünki düşdüyü vəziyyətdən xilas olması üçün bu erməni dövləti üçün olduqca vacibdir. Ancaq yenə də qeyd edirəm, Qərblə Rusiya arasında tərəddüdlü mövqe göstərmək Ermənistan dövləti və cəmiyyəti üçün olduqca təhlükəlidir. Rusiyanın Ukraynada hərbi əməliyyatlarla bağlı düşdüyü mürəkkəb vəziyyətdə Ermənistan öz maraqları üçün istifadə edir. Paşinyanın vəziyyətdən sui-istifadə etməsi ilk dəfə baş vermir. İkili oyun sərrafı bundan əvvəl də Qərbə sığınmaqla Rusiyaya arxadan zərbə vurmağa cəhd göstərmişdi. Südabə Cahangirli, Emin Qəhrəmanzadə, ASTV Xəbər. Ukraynada vəziyyət gərgin olaraq qalır. Rusiya silahlı qüvvələrinin nəzarətini keçən Kherson şəhərində artıq Rusiya Milli Qvardiyasının bölmələri yerləşdirilib. Humanitar dəhlizin açıldığı iki şəhərdə isə mülki şəxslərin təxliyə olunmasında problemlər var. Martın 2-sində Rusiyalı hərbçilərin nəzarətinə keçmiş Kherson şəhərində vəziyyət gərgindir. Ukrayna Müdafiə Nazirliyinin məlumatına görə şəhərə Rusiya Milli Qvardiyasının bölmələri yerləşdirilib.
Xersonda polis rejiminin tətbiqi iddiaları var. 400-dən çox mülki şəxsin saxlandığı bildirilir. Mariupol şəhəri isə humanitar fəlakətin astanasındadır. Şiddətli döyüşlərin getdiyi şəhərə doğru Rusiya hərbi kolonunun hərəkət etdiyini əks etdirən görüntülər yayılıb. Xarkov vilayətində isə Ukrayna hərbçiləri Rusiya hərbi bazasını dağıdıblar. Vilayət rəsmilərinin sözlərinə görə silahlı qüvvələr Milli Qvardiya və terrorla mübarizə dəstələri ilə birlikdə Rusiyanın artilleriya və reaktiv yayılım atəşi sistemləri mövqelərinə əks hücuma keçib. Xarkovun ətraf ərazilərini məhz bu hərbi bazada mütəmadi olaraq atəşə tutulduğu bildirilir. Yeri gəlmişkən, Ukrayna prezidenti Vladimir Zelenski Rusiyalı hərbçilərə video müraciət edib. Sizin yaşamaq üçün hələ şansınız var. 2 həftəlik müqavimətimiz sizə bizim təslim olmayacağımızı göstərdi. Ona görə ki, bu bizim evimiz, bizim ailəmiz, uşaqlarımızdır. Biz torpağımızı geri alana qədər və bütün öldürülən insanlarımızın, uşaqlarımızın qisasını alana qədər döyüşəcəyik. Humanitar dəhlizlərlə bağlı ilk gündən yaşanan problem də qalmaqdadır. Dəhlizlərin açıldığı şəhərlərdən birində dinç əhalinin təxliyəsi mümkün olmayıb. Yerli medianın məlumatına görə, İzyumda Rusiya silahlı qüvvələrinin artilleriyadan atəş açması ilə əlaqədar təxliyə konvoyu şəhəri tərk edə bilməyib. Xarici İşlər Naziri Dmitri Kuleba Rusiyalı hərbçilərin Mariupolda da təxliyə prosesi və humanitar yardımların çatdırılmasına mane olduğunu açıqlayıb. Fərdə Abbasova, Tural Orucov, ASTV Xəbər. Və hörmətli tamaşaçılar, biz indi Ukraynaya bağlanırıq. Lvovdakı xüsusi müxbirimiz Amal Alışarlı gün ərzində baş verən hadisələri, həm də son məlumatları bizə çatdıracaq. Amal, axşamınız xeyir. Buyurun, eşidirik sizi. Samirə, axşamın xeyir. Günün hərbi əməliyyatlarla bağlı əsas xəbərləri Donetsk, Xarkov və Çernihov vilayətlərindəki döyüşlər oldu. Az əvvəl Mariupol şəhərində baş verənlər hazırda Ukraynanın gündəminin əsas mövzusudur. Rusiya hərbi birləşmələrinin Donetsk vilayətinin Mariupol şəhərinə indirdiyi raket zərbələri nəticəsində şəhərdəki uşaq reabilitasiya və sağlamlıq mərkəzi xəstəxana korpusu ilə birgə darmadağın edildi. Binalar boş olduğu üçün tələfat olmadı, ancaq xəstəxana korpusu maddi texniki bazası ilə birgə tamamən yararsız vəziyyətə düşdü. Ukrayna Müdafiə Nazirliyinin Çernihov və Xarkov vilayətlərində gedən döyüşlərlə bağlı açıqlamaları var. Bir neçə gündür ki, Çernihovda Rusiya ordusuna məxsus tank batalyonu manevrlar edirdi. Bugün gün ərzində pilotsuz uçuş aparatları vasitəsilə xüsusi əməliyyat həyata keçirildi və batalyon axşam saatlarına yaxın tamamən zərərsizləşdirildi. Xarkov vilayətində gedən döyüşlərdə də Rusiya ordusu xeyli sayda hərbi texnika və canlı qüvvəsini itirdi. Təxliyə məsələsi. Lvov şəhəri bu günlərdə Ukraynanın əsas köç ünvanlarından biridir. Bugün də müşahidələr onu göstərdi ki, on minlərlə insan yaşadıkları şəhəri, xüsusilə Ukraynanın şərqindəki şəhərləri, bölgələri tərk edib Lvova axın edirlər. Təxliyə zamanı əsasən dəmir yollarına üstünlük verilir. Avtomobil yolları qatarlara nisbətən daha riskli hesab olunur. Həm təhlükəsizlik baxımından, həm də yollarda kilometrlərlə uzunluqda tıxaclar var. Günün əsas xəbərləri bunlardan ibarət idi Samirə. İrəliyən saatlarda yeniliklər olarsa çatdırmağa davam edəcəm. Hələlik. Təşəkkür edirik. Hələlik Amal. Biz Ukrayna ilə canlı bağlı etdik. Rusiya isə Qərbin sanksiyalarının zərərlərini azaltmaq üçün addımlar atır. Və bu ölkədən səsləndirilən rəsmi bəyanatda Ukraynanın işğalının və hökumətin devrilməsinin hədəflənmədiyi də bildirilir. Bunlar haqda indi bizimlə Moskvadan birbaşa bağlantıda olan xüsusi müxbirimiz Zakir Musayev məlumat verəcək. Hər vaxtınız xeyir olsun Zakir. Buyurun, eşidirik sizi. Hər vaxtınız xeyir Samirə, həm sizə, həm də tamaşaçılarımızı salamlayıram. Bugün Rusiya Xarici İşlər Nazirliyi açıqlama verdi ki, Rusiya xüsusi əməliyyatının vəzifələrinə nə Ukraynanın işğalı, nə onun dövlətçiliyinin məhv edilməsi, nə də mövcud hökumətin devrilməsi daxil deyil. Rusiyada bugünün ən əsas xəbərlərindən biri də Mərkəzi Bankın yeni qərarları ilə bağlıdır. Belə ki, yeni qərara əsasən bankdan 10 min dollardan artıq nağd pul çıxarmaq olmaz. Bu məbləğdən yuxarı valyuta yalnız rublun
həmin günə olan bazar məzənnəsi ilə çıxarıla bilər. Bugündən etibarən isə Rusiyanın iri banklarından biri yuanla illik maksimum 8% dərəcəsi ilə depozit qəbuluna başladığını açıqlayıbdır. Rusiya Xarici İşlər Nazirliyindən isə bildiriblər ki, Moskva Qərbin sanksiyalarına cavab olaraq məqsəd yönlü ticarət və maliyyə məhdudiyyətlərinin inkişaf etdirmək niyyətindədir. Böyük Britaniyanın isə aviasiya və kosmik sanayisində texnologiyaların Rusiya ixracına qadağa qoyduğunu bəyan edibdir. Elə yeri gəlmişkən Britaniyanın Nəqliyyat Naziri açıqlama verib ki, Britaniya artıq bir Rus təyyarəsini uçuş öncəsi saxlayıb. Rusiya Müdafiə Nazirliyindən isə bildiriblər ki, Rusiya hərbiçilərinin keçirdiyi xüsusi əməliyyat Ukrayna qoşunlarının zərbə qruplarının geniş miqyaslı hücumunun qarşısını alıb. Bundan başqa, artıq bildiyiniz kimi, dünəndən bugünə kimi bir sıra Amerika və Avropanın məşhur brendləri Rusiya bazarını tərk etmək haqqında qərar da qəbul ediblər. Hələlik mənim çatdırmaq istədiklərim bunlardan ibarətdir. Samirə, söz yenidən sizdən. Təşəkkür edirik, Zakir. Ukraynadakı müharibə səbəbindən Qərbin Rusiyaya qarşı sanksiyaları təbii ki, hər ötən gün genişlənir. Mülki obyektlərin vurulması, müharibədən qaçan insanların və xüsusilə uşaqların taleyi də Avropanın gündəmindədir. İndi biz Parisə bağlanırıq. Bunlar barədə ətraflı məlumatı Avropa təmsilçimiz Elzar Ağayev bizə çatdıracaq. Salam Elzar, biz sizi eşidirik. Son məlumatları eşidək. Samirə, axşamınız xeyir. Avropadan Rusiyaya qarşı sanksiyalar genişləndirilməkdədir. Bugün Avropa Komissiyasının prezidenti Ursula von der Leyen daha 160 Rusiyalı iş adamına və millət vəkilinə qarşı sanksiyaların tətbiq edildiyini bəyan etdi. Onların Avropadakı əmlakları və maliyyə hesabları müsadirə ediləcək. Amma bu kifayət deyil, bizə qırıcı təyyarələr verin. Bax, bu çağırışla Ukrayna prezidenti Volodymyr Zelenski bugün Avropalı siyasilərə müraciət edib. Qeyd edim ki, Polşa Ukraynaya MiG-29 təyyarələrini göndərməyə hazır olduğunu bəyan edib. Lakin rəsmi Varşava bu məsələdə son sözün NATO-ya və Amerika Birləşmiş Ştatlarına aid olduğunu bildirib. Yeri gəlmişkən Amerika Birləşmiş Ştatlarının vitse-prezidenti Kamala Harris'in bugün Polşaya baş tutan səfəri zamanında bu məsələ geniş şəkildə müzakirə olunub. Hansı qərarın verildiyini hələlik bilmirik, lakin geniş şəkildə müzakirə olunduğu ortadadır. Ümumiyyə Səhiyyə Təşkilatı həyacan təbliğ çalır. Təşkilatın Avropa ofisinin rəhbəri Hans Kluge bəyan edib ki, bilərəkdən Rusiya hərbçiləri Ukraynada tibb ocaqlarını hədəfə alırlar. Bəyanatda bildirilir ki, müharibə başlayandan bugünə qədər Ukraynada hospitallara və klinikalara 16 zərbə endirilib. Əgər bu tendensiya davam edərsə, o zaman Ukraynada əsl insanlıq dramı yaşanacaq və itkilərin sayı həddən artıq çox olacaq. Samirə, sonda bir məyus edici statistika qarşıma çıxdı, onu da sizinlə bölüşüm. Müharibə başlayandan bugünə qədər 1 milyon uşaq qaçqın vəziyyətinə düşüb və Ukraynanı tərk edib. Bax, müharibənin dəhşətlərini göstərən statistikalardan yalnız biridir bu. Samirə, söz sizdə. Təşəkkür edirik, Elzar, və biz davam eləyək. Demək, Rusiya-Ukrayna müharibəsinə elə münasibətdə tərəfsizliyini qorumağa çalışan Çin də Ukraynaya humanitar yardım eləyib. Bununla belə, bu dünya nəhəngi də Amerika Birləşmiş Ştatlarının sanksiyaları ilə üzləşə bilər və bu barədə təfərrüatları ilə bizimlə elə Pekindən birbaşa bağlantıda olan Şərqi Asiya ölkələri üzrə xüsusi müxbirimiz Afaq Cəfərova danışacaq. Salam Afaq xan, buyurun, eşidirik sizi. Söhbət hansı yardımdan və sanksiyadan gedir? Axşamınız xeyir olsun Samirə. Samirə, bugün Çinin Ukraynaya humanitar yardımının ilk hissəsi yola salınıb. Bu barədə Çin Xarici İşlər Nazirliyi məlumat verib. Çin Qızıl Xaç Cəmiyyətinin Ukraynalı həmkarlarına göndərdiyi yardım əsasən ərzaq və həyati əhəmiyyətli mallardan ibarətdir. Qeyd edim ki, yardımın ümumi dəyəri təxminən 791 min Amerika Birləşmiş Ştatları dolları edir. Ukraynaya yardım edən ölkələrin sırasında digər Asiya ölkəsi də var. Bu, Yaponiyadır. Yaponiyanın özünü müdafiə qüvvələri Ukraynaya güllə keçirməz gödəkçə və kaskalar göndərib. Yaponiya bundan əlavə Ukraynaya qış geyimləri və ehtiyat ərzaq məhsulları da göndərib. Lakin hökumət növbəti günlərdə əlavə olaraq gigiyena vasitələri, elektrik generatorları, çadırlar və s. zəruri məhsullar göndərməyi də planlaşdırır.
Yardımlarla yanaşı Samirə sanksiyalar da devam edir. Bu dəfə Washington Rusiyaya karşı sanksiyalara koşulmayan Çin şirkətlərinə xəbərdarlıq edib, sanksiyalara məhəl qoymayaraq Rusiya yarım keçiricilər və digər müasir texnoloji vasitələri tədarük edən Çin şirkətlərinin Amerika Birləşmiş Ştatlarından müxtəlif avadanlıq və proqram təminatı almalarına qadağa qoyulması mümkündür. Bizim çatdırmaq istədiklərimiz bu qədər. Samirə, buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik, minnətdarıq. Hörmətli tamaşaçılar, biz Ukrayna-Rusiya müharibəsi ilə əlaqədar bir neçə ölkədən olan əməkdaşlarımızla canlı bağlantılar etdik. Böyük Britaniya Başnazirinin Azərbaycan üzrə ticarət elçisi Baronessa Emon Nicholson Milli Məclisdə olub. Sədr Sahibə Qafarova Azərbaycanla Böyük Britaniya arasında münasibətlərin dostluq və strateji tərəfdaşlıq xarakteri daşıdığını bildirib. Diqqətə çatdırıb ki, parlamentlər arasında həm iki tərəfli, həm də çox tərəfli formatda əməkdaşlıq mövcuddur. Hər iki ölkə parlamentarilərində işçi qruplar uğurla fəaliyyət göstərir. Baronessa Emma Nicholson da münasibətlərin yüksək səviyyəni qeyd edərək 30 il ərzində iki tərəfli əlaqələrdə əldə olunan nailiyyətlərdən danışıb. Görüşdə 44 günlük vətən müharibəsindən sonra regionda yaranan yeni vəziyyət, azad olmuş ərazilərimizdə aparılan geniş bərpa və quruculuq işləri haqqında da məlumat verilib. Azərbaycan və Qazaxıstan arasında nəqliyyat sahəsi üzrə əməkdaşlığın inkişafına dair görüş keçirilib. Avropa və Asiyanın ən böyük iqtisadi mərkəzlər arasında yerləşməsi ölkələrimiz arasında mövcud nəqliyyat şəbəkəsinin tam gücü ilə istifadəsini şərtləndirir. Regionda baş verən hadisələr, geosiyasi vəziyyət yeni reallıq yaradıb. Bu reallıq əməkdaşlığın yeni çərçivəsinin nəzərdən keçirilməsini diktə eləyir, deyən rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev bildirib ki, qonşu tranzit dəhlizlərin yaratdığı rəqabət şəraitində orta dəhlizə tranzit yüklərinin cəlb edilməsi üçün səmərəlilik, daşımaların müntəzəmliyi, tariflərin optimallaşdırılması və gömrük prosedurlarının sadələşdirilməsi əhəmiyyətlidir. Qazaxıstanın Samruk Kazinya Səhimdar Cəmiyyətinin İdarə Heyətinin sədri Almasadam Satkaliyev da əlaqələrin genişləndirilməsi üçün müzakirələrin faydalı olacağını əminliyini ifadə edib. Sonra keçirilən geniş tərkibli görüşdə Transxəzər beynəlxalq nəqliyyat marşrutunun inkişafı üzrə məsələlər də müzakirə obyekti olub. Yeni reallıqda yaranan çağırışlara effektiv olaraq birgə həll yolları müzakirə edilmiş və müəyyən artıq qənaətlərə gəlib çıxılmışdı ki, bunların nəticəsi olaraq birgə bir operator müəssisənin gələcəkdə yaradıla bilməsi müzakirə olunmuş və onun kommersiya fəaliyyətinin çərçivələri haqqında təhlillərin aparılması kimi tərəflərə tapşırıqlar verilmişdir. Azərbaycan-Antalya diplomatiya forumunda iştirak edəcək. Artıq rəsmi şəxslər və jurnalistlər də daxil olmaqla xarici qonaqların və yerli təmsilçilərin diplomatiyanın yenidən qurulması mövzusunda foruma qeydiyyatı başa çatıb. Türkiyə Prezident Administrasiyasının himayəsi ilə Xarici İşlər Nazirliyi tərəfindən təşkil olunacaq forumda 15 dövlət və hökumət başçısının 67 nazirin iştirakı təsdiqlənib. Bundan əlavə, tədbirdə NATO və ATƏT də daxil olmaqla 44 regional və beynəlxalq təşkilatın təmsilçiləri, ümumilikdə 10 min nümayəndənin iştirakı gözlənilir. Forumda yeni diplomatik münasibətlərin formasının tapılmasını, həmçinin qlobal və regional məsələlər, eləcə də böhran və münaqişələrin həlli yolları müzakirə olunacaq. Forum çərçivəsində nəzərdə tutulan mövzular Azərbaycanın xarici siyasətində və diplomatik fəaliyyətində daim yer alan mühüm istiqamətlərdir. Və ümumiyyətlə, Azərbaycan həqiqətlərinin təbliği baxımından Antalya Diplomatiya Forumu ölkəmiz üçün mühüm bir platformadır. İsrail Prezidenti İsaak Herzog Türkiyəyə səfər edib. Ankarada Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanla İsrailli həmkarı arasında görüş keçirilib. Liderlər iki ölkə arasındakı münasibətlərin gələcək perspektivləri, regional məsələləri və qarşılıqlı maraq doğuran digər mövzular haqqında fikir mübadiləsi aparıblar. Rəcəb Tayyip Erdoğanın dəvəti ilə baş tutan səfər iki gün davam edəcək. Ankara ilə yanaşı İstanbula da səfəri planlanan İsaak Herzog'un Türk Yahudi icmasının nümayəndələri ilə görüşü gözlənilir. Qeyd edək ki, İsaak Herzog son 14 ildə Türkiyəyə səfər eləyən ilk İsrail prezidentidir.
Bugündən Azərbaycanda Turkovac vaksininin 3-cü faza kliniki sınaqlarına başlanılır. Demək, ilk mərhələdə ölkəmizə 1200 doza peyvənd gətirilib və indi təfərrüatları barədə əməkdaşımız Nuray Mustafa öz hazırladığı sujetində danışacaq. Bugündən qardaş Türkiyəyə məxsus Turkovac vaksininin 3-cü faza klinik tibbi sınaqlarına başlanılıb. İlki mərhələdə booster dozu olaraq tətbiqi planlaşdırılır. İlk olaraq 1200 doza vaksin ölkəmizə gətirilib. Ölkəmizdə Turkovac-ın tətbiqi ilə bağlı araşdırmalar Türkiyə ilə eyni zamanda həyata keçiriləcək. Klinik sınağın ümumiyyətlə dövrü 15 aydır. Sadəcə 15 ay o demək deyil, 15 ay ərzində vaksinasiya aparılacaq. İlkin dövrlərdə artıq könüllülər seçilir. Onların bütün tibbi müayinələri aparılır. Tibbi müayinələr aparıldıqdan sonra hər hansı bir araşdırmanın bu və ya digər təhlükəlilik məsələlərində artıq tam arxayın olunduqdan sonra isə vaksinasiya prosesləri aparılır. Vaksinasiyadan sonra bir neçə aylar ərzində yaxın və uzaq nəticələrin öyrənməkdən ötəri artıq həmin o könüllülər mütəmadi olaraq dəvət olunur. Sınaqlar ilk olaraq Bakı Sağlamlıq Mərkəzində aparılacaq. Bununla bağlı Türkiyənin Sağlıq İnstitutu ilə Bakı Sağlamlıq Mərkəzi arasında müqavilə imzalanıb. Yan etki denilen olayın meydana gelmediğini görüyoruz. Biz çok geniş anlamda Sağlık Bakanlığımızın ilgili kuruluşlarıyla beraber sahada tarama testleri yapıyoruz ve düzenli olarak bu kontrolleri yapıyoruz. Zaten bunlar belirli klinik gereklilikler. Dolayısıyla o noktada herhangi bir yan etki olmadığını, Turkovac aşısının güvenli olduğunu bir kez daha söylemek istiyorum. Vaksinin hazırda tedbik edilen diğer peyvendlerden farkına gelince... Koronavac aşısı ve bizim Turkovac aşısıyla karşılaştırdığımızda şunu görmüştük. 68 kişinin hastalandığını gördük. Bu hastalıklar arasında, yani şunu mutlaka söyleyelim, hastalananlar arasında hastaneye yatan, yoğun bakıma yatan, yani hastalığı ağır geçirenin olmadığını gördük. Bu çok büyük bir avantajdı. Ve ama bu 68 kişi içerisinde hastalananlar arasında değerlendirdiğimizde 45 kişinin koronavak aşısıyla aşılanan ama diğer tarafta baktığımızda da 23 kişinin Turkovac'la aşılanan olduğunu gördük. Yani Turkovac'ın korunmasının biraz daha bir iyi olduğu gibi bir izlenim ortaya koyuyordu bu. Hazırda aparılan araştırma vaksinin müqayisəsi digər peyvəndlərlə qarşılaşdırılması deyil. Təhlillər yalnız Turkovac-ın effektivliyi və zərərsizliyi ilə bağlıdır. Nuray Mustafa, Nuran Ələkbərli, ASTV Xəbər. Və rəqəmlərə nəzər yetirək. Yeri gəlmişkən, COVID-19 əleyhinə aparılan vaksinasiya ilə bağlı son vəziyyət açıqlanıb. Ölkəmizdə vurulan peyvəndlərin ümumi sayı 13 milyon 176 mini ötüb. Azərbaycanda daha 126 nəfər koronavirusa yoluxub, 882-si sağalıb, 11 nəfər vəfat edib. Hazırki dövrə qədər 789.883 nəfər koronavirusa yoluxub, 777.396-sı sağalıb, 9.558 nəfər vəfat edib. İndi aktiv xəstə sayı 2.929-dur və son sutkada 3.942, ümumilikdə isə 6.611.402 test aparılıb. Məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. Və pandemiya və mövsümü təbii ki, xəstəliklərlə bağlı. Hazırda insanlar arasında vitaminlərə, qıda əlavələrinə bir tələbat var. Amma qəbul etdiyimiz vitaminlərin və qıda əlavələrinin sağlamlığımıza müsbət təsir eləyib eləməyəcəyi bəzən elə özümüzdə də bir sual doğulur. Çox vaxt sosial şəbəkələrdə satılan bu məhsulların keyfiyyətinə necə inana bilərik? Biz mövzunu araşdırmışıq, Röya Qarabağlının sujetindən biləcəyik. Son zamanlar sosial şəbəkələrdə müxtəlif ölkələrdən gətirilən qida əlavələri və vitaminlərin satış elanlarına mütəmadi olaraq rast gəlirik. Elə biri ilə özümüz əlaqə saxlayaq. Salam xanım. Bəli, salam əleyküm. Sosial şəbəkədən götürdüm nömrənizi. Bizə vitamin C lazımdır. Səhifənizdə satış yerləşdirilib. Bununla bağlı hara gələ bilərəm, necə əldə eləyə bilərəm? Problem yoxdur. Əldə eləmək üçün metro ərazilərinə yaxınlaşa bilərsiniz. Hansı tərəfdəsiniz? Hansı metroya yaxınsınız deyib biz çatdıraq.
Haradasa yarım saat ərzində istədiyimiz vitamini əldə edə biləcəyik. Bəs bu qədər asanlıqla əldə edilə bilən vitaminin keyfiyyəti necədir? Və ya alarkən nələrə diqqət etməliyik? Belə üsulla vitaminlər və qida əlavələri əldə edən şəxslərin fikirlərini öyrəndik. Bəzisi apteklərdə satılanlardan daha ucuz, digəri daha əl çatan olduğunu, başqa biri isə xaricdən gətirildiyinə görə etimad etdiyini dedi. Həmişə feedbackləri oxuyuram internetdə. Forumlar var, cürbəcür forumlar var. Orada görürsən ki, yalandan indi onlar 5 nəfər, 10 nəfər kimsə sifarişlə nəyisə tərifləsin və yaxud da pisləsin. Amma görəndə ki, minlərlə adam nəyisə tərifləyir və yaxud da ki, minlərlə adam nəyisə pisləyir, onu da rəy inanıram. Həkim mütəxəssislər deyir ki, lüzumsuz vitamin qəbulu da insan orqanizmi üçün ziyanlıdır. Eyni zamanda onlayn apteklər daha güvənlidir, nəinki səhifələrdə satışa çıxarılan qida əlavələri. Tərkibi tamamilə aydındırsa sizə, istehsalçısı aydındırsa, o dərman preparatlarını siz alarkən və qəbul edəsən onların qutularının tamlığını yoxlamalısınız, bilməlisiniz ki, əgər qutusunda bir əzik yoxdursa, bir tamdırsa, o şəkildə ala bilərsiniz, o da hər dərmanı yox. Səhiyyə Nazirliyinin Dərman Vasitələrinin Analitik Ekspertiza Mərkəzindən isə bildirildi ki, onlayn şəkildə satılan belə vasitələrə nəzarət olmadığından onunla bağlı məsuliyyət daşıyan da yoxdur. Sosial şəbəkələrdə satılan bioloji fəalığa malik qida əlavələri dərman vasitəsi ola bilər və yaxud onun keyfiyyəti sual altına düşür. Buna görə də biz vətəndaşlara müraciət edirik ki, çalışdıqları dərəcədə və mütləq qaydada aptek müəssisələrindən, əczaçılıq müəssisələrindən birbaşa əczaxanalardan əczaçı ilə məsləhətləşərək bu cür vasitələri almağa üstünlük versinlər. Bir sözlə, sağlamlığımızı qorumaq üçün istifadə etdiyimiz vitaminləri alarkən diqqətli olmalıyıq. Diqqətli olaq ki, sağlamlığımızdan olmayaq. Röya Qarabağlı, Ayxan Kərimli, Qəhrəman Məmmədov, AzTV Xəbər. Mövsüm xəstəliklər zamanı ən gözəl dərmanlardan biri də elə baldır və son illərdə ölkəmizdə bal istehsalı artıb. Görəsən, milli balımız yerli tələbatı ödəyə bilirmi? Mövzunu əməkdaşımız Sədaqət Süleyman araşdırıb. 2021-ci ildə ölkəmizdə 7000 tona yaxın bal istehsal olunub. Bu, 2020-ci illə müqayisədə 1000 ton çoxdur. 40 ildə arıçılıqla məşğul olan Sabir Mustafayev də bu il nəzərdə tutduğundan daha çox bal tədarük edib. Ağsu İsmailı zonasında Girdmançay meşəsində arxadan süzdük. Orada orta hesabla 20 kilogram bizim məhsuldarlığımız oldu. Kəlbəcərdə də 2 dəfə süzümüyə dedik. 32 kilogram da Kəlbəcərdə. Deyək ki, orta rəqəm 52 kilogram oldu. İl ərzində ölkə arıçıları balla yanaşı 172,6 ton mum, 15,6 ton vərəmum, 17,8 ton güləm və 215,4 kilogram arı südü əldə ediblər. Maraqlıdır ki, son dövrlərdə Aran bölgəsində də arıçılıq inkişaf etməyə başlayıb. Qəbələ, Şamaxı, Quba, Balakən. Satışda isə əsasən bu rayonlarda istehsal olunan bal və bal məhsullarını görürük. İstehsaldakı ümumi artıma səbəb isə son illər ölkəmizdə peşəkar arıçıların sayının artmasıdır. Bu sahənin stimullaşdırılması məqsədi ilə arıçılıqla məşğul olan fiziki və hüquqi şəxslərə hər arı ailəsinə görə 10 manat subsidiya ödənilir. 25 minə yaxın arıçımız burada qeydiyyatdan keçmişdir və 23.500-ə yaxın arıçımız da 2021-ci ildə subsidiya almışdır. 2020-ci ildə 5 milyon manatdan bir qədər artıq, 2021-ci ildə isə 5 milyon 300 min manatlıq subsidiya ödənilib. Ötən ildən arı ailələri işğaldan azad olunan ərazilərə köçürülüb. Bu isə məhsuldarlığın 1-5 artmasına imkan verəcək. İşğaldan azad olunan ərazilərdə təxminən 300 min arı ailəsi saxlamaq mümkündür. Ötən il pilot layihə kimi 2500 arı ailəsi Laçın və Kəlbəcər rayonlarında yerləşdirilib. Buradakı hər arı ailəsindən təxminən 50 kilo bal süzülüb ki, bu da indiyədək Azərbaycanda rekord göstərici hesab olunur. Sədaqət Süleyman, Nuran Ələkbərli, AzTV Xəbər. Növbəti sujetimiz Novxandandır. Bizə deyiləndə ki, Novxanının qəsəbə daxili bəzi küçələri illərdir ki, asfalt üzü görmür, düzü inanmadıq. Getdik, baxdıq, çəkdik. Belə məlum oldu ki, payız aylarından başlayaraq palçıq gölməçələrinə çevrilən bu yollar bir də yayda quruyur. Ətraflı əməkdaşımız Toğrul Quluzadənin sujetindən biləcəyik.
məktəbə gedirəm, məktəbə palçığın içində. Qab məktəbə çatanda, sinifə çatanda görürəm ki, deyirlər ki, niyə palçığın içində gəlib. Deyə bilmirəm ki, bu yolu düzəltmirlər. Enişdən yoxuşa qalxdığım bu hissə Abşeron rayonu Novxanı qəsəbəsindəndir. Sakinlərin dili ilə dəstək Səxavət küçəsindəndir. Bildirirlər ki, gündəlik bu yoldan istifadə etmək dözülməzdir. Konkret dəstək yayda, tozdan, qışda isə palçıqdan yerimək mümkünsüzdür. Təxminən 50-yə yaxın ailənin yaşadığı İsmət Qayıbov və Qaçaq Nəbi küçələrinin ortasında yerləşən məhəllənin yollarını sakinlər öz hesablarına təmir etməyə çalışsalar da nəticə göz qabağındadır. Neçə il bundan qabaq bura kanalizasiya çəkildi. Gəldilər oradan, buradan qazıdılar. Palçıqda uşaqlar məktəbə gedib gələ bilmir. Bəs indi bax yol nahamardır, düzdürmü? Bu nahamarlıq nəticəsində kanalizasiyanın ağzı tutulur. Kanalizasiyanın ağzı da tutulur. Heç kanalizasiya deyilən işləyirəm əlli başlı. Palçığa batır uşaqlar. Gündə nə qədər palçıq içində olur. Onların paltarlarını yumaq var. Sonra çatdıra bilmirik heç nə. Bu yağışlar yağanda evlərə də təsir ötüşmür də yəqin ki. Bax, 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 bax evə oğlum, bax nəmdir bütün. Yolların bu vəziyyətinə görə xüsusilə qış aylarında təcili tibbi yardım xidməti bu ünvana gəlməkdən imtina edir. Mənim üstümə skoru çağırırıq, bax sağ olsun bu qonşu, gedir öz cibin pulu ilə taksi götürür, taksi ilə yoldan götürür mənim xəstələrimi gətirir, bura ki mənə aparsınlar. Skoru çağırırıq, deyir ki xəstəmizi götürün gəlin yola. Qazandığımız bu maşının üstündə gedir, vəssalam, zapsasda gedir, göz qabağında dağılıb, tökülüb gedir. Məsələ ilə bağlı üst tutduq Novxanı bələdiyyəsindən. İndi gələcəkdə 3 aya, 4 aya. Vergilərimizdən biz iş görürük, vergi yığımından asılı olaraq. İndi hansı müddətə biz o vergilər biz alınacaqsa da, o vaxtı biz həmin məhləni, sözü gedən məhləni asfaltlaşdırılmasına başlayacaq. Bir sözlə, Novxanı bələdiyyəsindən deyiləndən belə məlum oldu ki, əgər sakinlər bələdiyyəyə vergilərini ödəsələr, yolları da asfalt olacaq. Toğrul Quluzadə, Heydər Rəsulzadə, ASTV Xəbər. Hər halda problem öz həllini tapar və Novxanının ümidi yaya qalmaz. Artıq bir müddətdir paytaxtın bir sıra ərazilərində şam ağaclarının bəzi növlərinin quruması baş verir. Sakinlərimizi də ciddi narahat edən elə bu məsələ ilə əlaqədar bir sıra aidiyyatı qurumların nümayəndələrinin, alim və mütəxəssislərin iştirakı ilə ağacların müayinəsi aparılır. Bakıda olan BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının mütəxəssisləri də bu prosesə qoşulub və paytaxt ərazilərində bir sıra yerlərə də baxış keçiriblər. Ağac çürüyür, qabığı tökülərək məhv olur. Hətta külək vasitəsilə digər bitkiləri də bu xəstəliyə yoluxdurur. Qarşısında dayandığımız bu ağaclarda xəstəlik aşkar olunur. Belə ki, söhbət ağacların içində olan qabıq yiyən böcəklərdən gedir. Xəstəliyin digər ağaclara keçməsinin və yaşıllıq sahəsinin qorunması məqsədi ilə ağaclar kəsilərək utilizasiyaya göndərilir. Mütəxəssislər bu kimi halın digər ölkələrdə də geniş yayıldığını deyirlər. This is not limited to Azerbaijan. Bu xəstəlik digər dövlətlərdə də qeydə alınıb və araşdırmalar göstərib ki, Bakıda bu xəstəliyə qarşı mübarizə tədbirləri Almanya, Kanada və Amerikadan xeyli yaxşı vəziyyətdədir. Qlobal iqlim dəyişiklikləri ağacların böyüməsinə də təsir göstərib. Problemin aradan qaldırılması üçün xəstə ağaclar dərhal çıxarılaraq utiliz edilməlidir. Actually, we are creating drought and heat stress. Problemin qarşısını almaq məqsədi ilə Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən komissiya yaradılıb və xüsusi proqram hazırlanıb. Paytaxtın bütün ərazilərində xəstə, qurumuş ağaclar siyahı əsasında utilizasiya ediləcək. Rauf Məmmədov, Zaur Dadaşov, ASTV Xəbər. Azərbaycan Teatr Xadimləri İttifaqında Gənc Rejissorların Yaradıcılıq Laboratoriyasının Baxış 2 Teatr Festivalı çərçivəsində lənətlənmiş svastika tamaşası nümayiş olunub. Svastika, hinduizm, buddizm və cainizm dinləri üçün müqəddəs rəmzdir. Mənşəyi mayalar, navarolar və şümerlər kimi bir çox qədim sivilizasiyalara gedib çıxan svastika uğur və xeyirxahlığı, eləcə də həyat mənbəyi olan günəş işığını simbolizə edir. Minilliklər ərzində dünya mədəniyyətində uğur və bəxtiyarlıq simvolu kimi qəbul edilən svastika 20-ci əsrdə qərb dünyasında faşizmin rəmzinə çevriləndən sonra sanki lənətlənir. Müzik
Azərbaycan Teatr Xadimləri İttifaqında Gənc Rejissorların Yaradıcılıq Laboratoriyasının Baxış 2 Teatr Festivalı çərçivəsində nümayiş olunan lənətlənmiş svastika tamaşası da elə qədim tarixi malik svastikadan bəhs edir. Tamaşanın müəllifi və quruluşçu rejissor Zəhrə Quliyeva deyir ki, səhnə əsərində əsas məqsəd sülhə çağırışdır. İstəyirik ki, bütün dünyada sülh olsun, insanlar xoşbəxt yaşasınlar. Lənətlənmiş svastika da ona görə adlandırmışıq ki, bu Hitler özünə, öz nazist partiyasına işarə seçdiyi üçün bu kutsal simvol lənətli hesab olunur. Və bu tamaşanın qoyulmasıyla istəyirik ki, mənəvi cəhətdən də svastikanın kutsallığını geri qaytaraq. Absurd janrda təqdim olunan tamaşada gənc aktyorlar Berek Rüstəmzadə, nazizm ideyasının yaradıcısı 3-cü Reyxs kansleri Adolf Hitler, Vasif Vagif isə Ali Mən obrazını yaradıb. Bir insanda 3 mən olursa, o elə bir ki, o Ali Mənə çatmamış bir insandır əslində. O elə bir ki, Ali Məndən üzbəyüz qalıb, biz onu çatdırmaq istəyirik. Yəni Ali Məndən üzbəyüz qalsan sən nə edə bilərdin, nə edərdin? Yəni bunları etmisən, bəyən bununla sən adını qoymusan, amma bir adından bəlli oldu ki, lənətlənmiş svastika. Svastika özü bir müqəddəs işarədir. Sən onu lənətləyib getmisən əslində. Yəni biz əslində bunu da çatdırmaq istədik. Azərbaycan Teatr Xadimləri İttifaqının sədri, xalq artisti Azər Paşa Nimət deyir ki, səhnə əsəri müharibələrə qarşı haraydı. Bu rejissor laboratoriyasının yekunudur. Və onlar ondan ötürü həm sertifikat alacaqlar ki, onlar bu sahədə çalışıblar, oxuyublar, müəllimlərlə, ustadlarla görüşüblər. Və eyni zamanda da ki, bu gələcəyə bir addımdır da. Bu il çox maraqlı rejissor işləri var gənclərin. Düşünürəm ki, bunlara daha da çox dəstəkləmək lazımdır. Həm biz tərəfdən, həm dövlət tərəfindən. Nəticədə biz görəcəyik ki, 2 ilə, 5 ilə, 10 ilə Azərbaycan teatrında böyük bir sıçrayış olacaq. Azərbaycan Teatr Xadimləri İttifaqında Gənc Rejissorların Yaradıcılıq Laboratoriyasının Baxış 2 Teatr Festivalı martın 10-da yekunlaşacaq. Ülvi Heydərova, İlçin Tağıyev, ASTV Xəbər. Belə, saatın əsas xəbərlərini təqdim etdik. Növbəti buraxılışımız gecə saat 12-də efirdə olacaq və efirimizi isə hal-hazırda xəbərlərdən dərhal sonra Tofiq Abbasovun təqdimatında əsas məsələ proqramı davam etdirəcək. Sağ olun.